Tahir adlı şəxslə müxtəlif yerlərdən 5 dənə maşın aparmışıq. Qobu qəsəbəsindən, Rama qəsəbəsindən, sonra avtovağzaldan, Yasamal dairəsindən maşına fikrimiz var idi aparaq, doğrayıb satmağa. Bir dənə sınanca zapsas deyib satmışıq. Bakıdan bir də ki, Abşeron rayonundan, Hökmağa qəsəbəsindən 5 maşın qaçırmışıq. 4-ü 0 litri olub, 1-i də BMW olubdu. Maşının birini söküb satmaq istəyəndə polislər xəbər tutublar. O, bir maşınları da sökmək fikrimiz var idi. Prosto bildiyi polisin xəbəri vardı, yəni qoyduq, qaçdıq.